Uşaqlar, etiraf oyunumuza başlayırıq. Oyunun şərtləri hər kəs aydındır. Aha, başlayırıq. Buyur, Məlik. Etiraf edin. Hansı pəncərəni? Aha. Etiraf edin, Xadicə, buyur, kızım. Etiraf edirik. Aytəkin. Anamın yalan danışdı. Yalan danışdı nə demişdin? Bir şey üçün demişdin. Onun fincanını demişdin. O mənim üstümə demişdin. Aha, yaxşı. Sonra. Qasım, etiraf edə. Fatimə, etiraf elə kızım. Mən anama sevdiyi üzüyü qırmışam. Aha. Sonra etiraf edirik, Leyla. Mən anamdan sevdiyi qalını sındırmışam. Aha. Hamı sındırıb. Buyur Süpa, etiraf elə. Mən anamın bu anı sevdiyi qalmasını aha. Bir. İsmail, etiraf elə. Etiraf elə. Mən qardaşımı ağlatmışdım. Niyə ağlatmışdın? Nəyidir ağlatmışdın? İlk yanımda ağlamışdı. Ona əlgənimdə ağlamışdı. Aha. Qardaşına ağlamışdı. Sonra etiraf edirik, Aysu. Mən dadam boyasını. Ooo, dadam boyasını. Günay, etiraf edirik. Çönül, etiraf edirik. Aha. Siz qıra-qıra getirsiniz. Ruslan, etiraf edirik. Mən sənəmin istəkən sınırmış. Aha. Mən sənəmin etiraf edirik. Mən anamı sevmişim. Aha. Kəran, etiraf edirik. Maşallah çağırsın.